Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Sabunçu qəsəbəsində Sabunçu vağzalına və Bravo marketə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradan baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 60 kvadrat torpaq sahəsində inşa olunub. 2 otaqdan ibarətdir. Sənədi kupçadır. Qazsız ışıq daimidir, kanalizasiya sistemi mərkəzidir, ətraf tam yaşayışdır, yolu asfaltdır. Giriş hissədən mətbəx. Sağ tərəfdə hamam və sanitar qovşaq. Bir otaq. Və burada ikinci otaq. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Sabunçu qəsəbəsində Sabunçu vağzalına və Bravo marketə yaxın məsafədə 60 kvadrat torpaq sahəsində 2 otaq həyət evi satılır. Sənəd kupçadır, təmirli evdir. Qaz su ışıq daimidir, kanalizasiya sistemi mərkəzidir. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.